Bildiyiniz kimi dünyada bəşəriyyətin ən böyük bir problemini çevirmiş koronavirus pandemiyası yayılıb və bu virusla Azərbaycana da gəlib. Azərbaycanda bu virusa yoluxanlar var, ölənlər var və dövlətin bu virusla bağlı, hal-hazırki vəziyyətlə bağlı vətəndaşına göstərdiyi diqqət qayğısı qane edirmi? Yəni, ən azından 190 manat məbləğində olan məvacib vermək üçün o qədər şərtlər qoyub ki, yəni, vətəndaşlar bundan narazılıq edir. İlk öncə minnətdarım ki, dəvət etdiyiniz səqində bu bizim vətəndaşlarımızın ən çətin və ağır günlərdir. Yəni ki, evdə oturublar. Məncə, özünü qorusalar bu günlərdə daha doğru olar və çalışıb həqiqəndə bu aprelin 20-sinə qədər çıxmasınlar və inanıram ki 20-sindən sonra bu müvəqqəti də olsa karantin deməli artıq belə deyək hissə icazə veriləcəklər, yəni ki işə çıxmağa və s. və s. Siz görürsünüz ki Çində olan deməli bu virus başlayandan sonra dərhal o şəhəri, Uxyan şəhəri bağladılar və 2 ay ərzində orada çox ciddi bir karantin vaxtı tətbiq etdilər və əhaliyə baxanda çox az itkilərlə çıxdılarlar. Məncə Azərbaycanda bir neçə variant yol deməli bu virusun yayılması qarşısını almaq deməli olardı və hakimiyyət məncə Çin variantını deməli tətbiq etdi. Amma qeyd edim ki, çox da belə indi bəzi insanlara imkan verilir ki, SMS-dən çıxmağa, çöldən 2 saatlik misal üçün dükana, başqa yerlərə. Məncə qabaqlayıcı tədbirlər görülüb və Azərbaycanda bu virus belə də kütləvi şəkildə yayılmayıb. Çünki bizim qonşumuz İran Respublikasında, İran İslam Respublikasında deməli bir statistika baxırıq ki, orada çox belə deyək, onlar ilk gündən boş buraxmışlar bu virusu və inam az idi ki, ümumiyyətlə biraz başqa cür yanaşırlar və bugün onlarda olan virusun ölüm sayına baxanda çoxdur və çoxalır gündən günə. Hesab edirəm ki, bugün bəli, ilk gündən hakimiyyət düzgün addım atdı. İkinci mərhələdə yenə də belə deyək, karantinin sərf etməsi aprelin 5-dən deməli daha da bir sərt tətbiqlər görüldü və məncə ilk gündən biz hesab edirəm ki bu addımlar atılmalı idi və ümumiyyətlə bugün statistika baxsaq Azərbaycanda 50 mindən yaxın deməli insanlar bu testdən keçib və şükür Allah'a ki çox da belə deməli 800 nəfər sərf edirəmsə belə onlar da aşkar olunub. İnşallah onlara şəfa dilərəm, Allah sağ olsunlar və məncə bu düzgün addımlar atılıb. O ki, qaldı bəli vətəndaşlar bugün onlar bir məsələ narahat edir ki, onlar bugün işə çıxmırlar, pul qazana bilmirlər, misal üçün belə vətəndaşları ben də başa düşürəm və hesab edirəm ki, sözsüz ki, 190 manat bu verilən və yaxud da ki, nəzərə tutub ki, veriləcək bu məbləq azdır. Amma orada yenidirəm, orada təqəvvüçülər də biraz narazılıq edir və dövlət içində işləyənlər narazılıq edirlər ki, biz evdə oturmuşuq. Mənim fikrimcə onlar həm təqəvvü də alırlar və dövlət qulluğunda işləyənlər, dövlət məsələlərində işləyən vətəndaşların maaşları da mən sərf etmirəm, qalıb öz yerindədir. Və burada sözsüz əsas
problem, yəni ki, mənim fikrimcə, az təyinatlı ailələrdir. Biz dünən də, mən dünən də bir müsahibə vermişəm ki, daha çox qocalar evlərinə, uşaq evlərinə nəzarət olunmalıdır, onlara dəstək olmalı dövlət. Bu az təminatlı deməli ailələrə, tənha qalan yaşlı insanlara, onlara daha çox dəstək olmalıdır. Hər halda yəqin ki, indi bu, inanıram ki, bu virusun bir xalqı olaraq biz qalib gələcəyik və inşallah da bu aprelin 20-sindən sonra normal yaşayışa normal qayıdacaq. Fod Bey, ölkədə xüsusi rejimi karantin vəziyyətinin elan edilməsi bir sıra təşkilatların, partiyaların fəaliyyətinə təsir göstərib, ümumiyyətlə bir sıra təşkilatlar da öz fəaliyyətini dayandırıb hələlik. Bəs bu xüsusi rejimli karantin vəziyyəti Liberal Demokrat Partiyasına necə təsir göstərdi? Biz ilk olaraq, ola bilər ki, Azərbaycanda ilk partiya olduq ki, biz onlayn iclasa keçirdik, yəni hər kəs evdə oturdu və internet vasitəsilə biz iclasa keçirdik, yəni sədr aparatının iclasa keçirdik və günə qədər artıq 3-4 iclas keçirmişik həmin deməli, onlayn rejimdə. Hesab edirəm ki, hər halda bu təkcə Azərbaycanda belə bir problem yaranmayıb. Yəni, bütün dünyada bu, bölgə, dünya ölkələrində problem yaranmayıb. Ona görə müvəqqəti bir şeydir. İnanıram ki, hər halda biz çalışırıq həm partiya olaraq, həm belə müsahibələrində də qeyd edirəm ki, insanlar panika düşməsinlər. Başa düşürəm ki, evdə oturmaq bir çətindir. Yəni ki, maddi vəziyyətləri ağırdır. Amma çalışaraq biraz bununla bağlı bizim partiyamız iki sosialoji çarx buraxıb və YouTube vasitəsilə deməli biz paylaşmışıq. Orada çalışmışıq vətəndaşlara maarifləndirmə və biraz onları dəstək olaq. Ona görə hər halda bizim partiyamız belə də biz ofisimiz kapanıb, biz ofisə gedə bilmirik, amma ev şəraitində, onlayn rejimində biz fəaliyyət göstəririk. Siz həm də ixtisası psixoloqsuz, səhv edəmirəmsə. Mən də sizin öz peşəniz vasitəsilə həm də bir siyasətçi olaraq insanlara tövsiyələrinizi bilmək istəyərdik. Yəni, insanlar nə etsinlər? Birinci, dünən də səhv etmirəmsə bir deməli, media saytlar müsahibə verəndə birinci növbədə mən elə media nümayəndələrindən xahişim var ki, bu koronavirusla bağlı əsas ölənlərin sayına yönəltməsinlər xəbərləri. Əsas lazımdır sağalan belə deyək, sayını aşkar etsinlər və göstərsinlər. Çünki insanlar sözsüz ki, bu panika düşür. Yəni ki, eşidir ki, filan ölkədə misal üçün 1000 nəfər ölüb. Hansı saytı açarsan birinci növbədə ölənlərin sayı göstərilir və sözsüz ki, insan bunu oxuyanda biraz panika düşə bilər, panika düşənlər də var. Haqlısı mən oxumuşdum ki, ər-arvad işitdilər ki, onlar ola bilər ki, koronavirusun artıq virusları deməli, həstələnirlər, suiqast etdilər özlərinə və axırda test edəndən sonra məlum oldu ki, bundan onlarda da koronavirus yoxdur. Bunu qədər əsasən, yəni yenidirəm, mətbuat işçilərinin xahişini var ki, bu sağalanların sayını daha çox qabarsınlar. Çünki sağalanlar da, həqiqdən daha çoxdur. Biz statistika baxanda, əgər həştət, misal üçün gündəli statistika baxanda, dünya üzrə 3000, misal üçün belə deyədən, 3000 nəfər vəfat edirsə, amma sağalanların sayı 50.000-dən çoxdur. 100.000-dən çoxdur. Yəni ki, bunu qabartmaq lazımdır. Yəni ki, bu virusdur. Yəni ki, indi sözsüz ki, buna qarşı bir antivirus da tətbiq olunacaq, tapacaqlar bir alimlər. Amma insanlar evdə oturarkən yəqin ki, bir balaca, biraz indi mən özüm bu zarafatı, komedi kinoları daha xoşlayıram və əsasən onlara baxıram. Yəni, çalışsınlar biraz bu bizim kariferlərimizə, Allah rəhmət eləsin, Hacı Baba Əslimova, Siyavuş Aslanova, Nəsibə Zeynalova, yəni ki, bu kalifləri baxıb öz gündəli, öz ruh
Şunlar biraz Galatasunlar. Çok güzel bizim kinolarımız var. Bence iyidir. Evde oturup hani kim şu anda nereden yani ki başka arkadaşlar olanın oynamak şimdi biz amımız şimdi tezden başlayırız. Bu uşak oyunlarına yani ki oynamak yani ki bizden Paris misal için evdeki işareti başlayıp futbol oynuyoruz. Böyle yani ki herhalde çalışmak lazım biraz o pozitif belediye informasyonları pozitif kinolara bakmak, verişlere bakmak.